Zəhmət olmasa özünüzü təqdim eləyin. Mən Məmmədov Şahmar Məhəmmədoğlu, Göysər rayonunda yaşayıram. Bütün qardaşları, bazıları Azərbaycana aparıb gətirirəm, özüm şoförəm. Burada ailəli yaşayırsınız yoxsa? Ailəli yaşayıram, bəli. Uşaqlarınız burada məktəbə gedir? Bəli, bəli. Neçənci sinifə gedirlər? 10-u qutarıb. Yəni burada işləyirlər, oxuyurlar yoxsa? Oxuyurlar. Oxuyurlar mı? Ailə təhsildə? Bəli. Yəni nə gözəl. Ailə demək uşaqlarınız ailə təhsili alırlar da. Aha, çox gözəl. Demək sürücülüklə məşğulsunuz. Burdan Azərbaycan ailələrini Azərbaycana aparıb gətirirsiniz, eləmi? Burdan Azərbaycana, Göysaya bir sözünüz var mı? Bizim efir vasitəmizdən istifadə edib deyərdiniz. Hamısı can sağlığı, uzun ömür, can sağlığı. Sağ ol. Çox sağ olun. Çox sağ olun. Salam söyləyirəm. Sağ olun. Sağ olun.